Əziz dostlarım, salam. Əlifbanı kim bilmirsə, yaxın əyləşsin. Bugün biz əlifbanı öyrənəcəyik. Əlifbamızda 32 hərf var. Gəlin, bu hərfləri bir-bir öyrənək. A. Alma. B. Banan. C. Corab. Ç. Çiyələk. D. Düymə. E. Eynək. Əlcək. F. Fil. G. Gilənar. G. Azərbaycan dilində G hərfi ilə başlayan söz yoxdur. H. Heyva. X. Xizək. I. Azərbaycan dilində I hərfi ilə başlayan sözü yoxdur. İ. İlan. J. Jurnal. K. Kök. Və K. Kartof. G. Qələm. Löfə. M. Mismar. N. Nar. O. Ocaq. Ö. Ördək. P. Papaq. R. Raket. S. Stul. Ş. Şüşə. T. Traktor. U. Ulduz. Ü. Üzüm. V. Vedrə. Y. Yarpaq. Z. Zebra. İndi deyin görüm, siz bu hərflərdən hansını bilirdiniz? Hələlik dostlar, gələn görüşlərə dək.